Çubuğunlarlı. Uzaq qalın meşələrin birində balaca bir daxma vardı. Balaca daxmada pişiklə sərçə, qoçaq və balaca oğlan cıbbulu ilə bir yerdə yaşayırdı. Pişiklə sərçə ova gedəndə cıbbulu evdə qalıb daxmanı təmizləyir, nahar hazırlayır, süfrəni sərçə ilə pişiyin yolunu gözləyirdi. Şələquyruq tülkü eşitdi ki, pişik də sərçə ova gedəndə, cıbbulu evdə tək qalır. Tülkü çoxdan istəyirdi ki, cıbbulunun dişini altına çalıb çeynəsin. Ona görə də daxmanı başladı. Pişik də sərçə ova gedəndə, həmişə cıbbuluya tapşırırdılar ki, qapını arxadan möhkəm bağlasın ki, cıbbulu da hər dəfə qapını arxadan möhkəm bağlayır. Ancaq bir dəfə qapını bağlamaq onun yadından çıxdı. Cıbbulu işlərini görüb qutarandan sonra pilləkəndən səs eşitdi. Baxanda tülkünün gəldiyini gördü. Çox qorxdu. Tez sabanı içinə girib, bir kəndə gizləndi. Tülkü sabaya tərəf yiyirdi. Pəncəsi